parça, parça sen geleyim, vasıftan soruşum. Ayah, diyecek ki, elçinin başı harap olur. Bilmirəm, yazıbsız ya yox. Başa düşmədim. Vasif müəllim dedi ki, mənim dissertasiya işimi sizə rəyə veriblər. Aparent olmağa razısa deyil, mən onu çatdırırım. Səhər özü zəng eləmişdi, sizi tapa bilmədi. Aa, bu sizsiz. Bəli. Amma heç təsəvvür edə bilməzdim ki, siz beləsiz. Necəyəm ki? Nə bilim, müğənniyə daha çox oxşayırsınız. Üzr istəyirəm. Elbette ben işten tanış oldum. İş layıklı işti. Ben özüm de rey yazmışım elbette. Bu ilkin reyli bir sayfelik. Ama burada bazı iladlar var. Biz bak görürsünüz. Bu bu düstur bize malum düsturdu. Ama burada hele görünür ki güya bunu ilk defa siz almışsınız. Göstermek lazımdı ki. Başa düştüm. Başa düştüm. Sonra bilirsiniz Gülnar. He Gülnar Hanım. Bak bu paragrafta. Burada onsuz da ümumileşmiş meseleden hemen ümumileşmiş variyattan hemen mesele alınır ama siz benden rahatsız. Düzü çoktan ki meseledir. Dəqiq yadımda değil. Vasif müəllimle məsləhətləşirəm. Bu tənli nə tənliydi?
Hansıdan? Bak bak bu termiş, ne termiş? Ben sizi başa düşmürem. Elçin mi? Niye başa düşmüş? Diyelim ki bu termiğin adı ne termiği dediler buna? Bizim baktığımız prasit. Yok. Diyelim bu termiğin adı nedir? Mehmet Kuludu, Hasan Kuludu. Siz zarafat edirsiniz. Boş zarafattan zehlem gelir. Bilirsiniz, Müslüman adıyla adlanan tenlik ömrümde görmemişim. Böyle. Hamsı İngiliz, Fransız adlarıdır. Siz de deyirsiniz, Mehmet, Mehmet Kulu. Eşi cehennem olsun Fransız adlar da bizim adlar da. Ben soruşuyorum bu tenliğin adına ne deyirler? Neçeyle yazmış bu işi? Üç ile. Akı üç ile, üç ile uşağına ad koymayan bir ana, uşağı bir adına çağırmalı ya yok. Siz ne için hırslanırsınız? Ha? Ha. Elbette doğrudan da adın hiçbir meseleye dahi yoktur. Geçeyim bak bu paragrafa. Siz bu funksiyonu bak bu hat üzerinde nece tapırsınız? Tapırız. Hallediyoruz tapırız. Yok diyelim ki bu meşhur funksiyonu bu serhatte nece tapırsınız? Halleleri tapırız. Yakın ekstrapolyasyon usulü öyle mi? Unitar feza neye gelir? Ben imtihan vermirəm. Fezalar da benim ixtisasıma uygun değil. Bilirsiniz Gülnar Hanım biz Universitet okuyanda meşhur bir şehrin sözlerini değişip bu cür okuyardık. Unitar, unitar. Seni kim unutar? Unitar. Universitette okumuşsunuz? Böyle. Teessüf. Siz dediğiniz yerleri düzeldir yelçin. Düzeldirik yok, evvela düzeldirin bu bir. İkincisi de elimi işi öğrenin, sonra onu müdafiye edin. Ak siz bilmediğiniz işi neter müdafiye edeceksiniz. Rey hazırdırsa, zahmet olmasa indi verin. Elimi şuraya takdim edin, yoksa işim lengiyer. Evvela hanım kız, elimi derece size verilir, bu kağız parçasında yok. İkincisi de elimi işinizi öğrenin, sonra gelin, Mehmet'le salam söyleyin. Deyin ki başka aponent aktarsın. Siz aponent olmağa razılık vermeseniz de rey yazmağa borçlusunuz. Boy. Bayağı özünüz dediniz ki iş yaxşı iştir. Akı sizin işten haberiniz yoktu. Ne bilirsiniz? Bunu bilmek için çok da ağıl talep olunmuş. Oo. Özünüzden yaman razısız ha. Xahiş ederim. Xahiş ederim. Benimle bu cür danışmayın. Elə bilirsiniz, 2-3 tərifi teoremi əzbərləyən ağıl dəryasıdır. Bizim də bir müəllim vardı. Həmişə hamıdan Hilbert fəzasının tərifini soruşardı. Bir tərifi bilməyə nə var ki, hamımız 5 aldıq. İndi siz də unitar, ay unitar, səni kim unudar? Ey özündən razı oğlan, unitar fəzanın mənim. Bağışlayın, bağışlayın, üzr istəyir. Bu stolun üstündəki işə nə dəxli var? Siz... Nə? Siz savatsızsınız. İndicə dedim ki, ben Hilbert fəzasının tərifini bilirəm. Unitar fəza da həmin zibildir, bircə tamlıq mı deyim, doluluq mu deyim, çıxmaq şərtiylə. Nəysə, uzun sicilləmə tərifi deməyə hüfzələm çatmaz. Başqa nə sualınız var? İşinizi öyrənin, sonra danışarıq. Öyrənməyəcəyim. Boy. Çünki bu işi mən yazmamışam. Bəs kim yazın? Sizin dostunuz Vasif. Xudafiz, ümid varam ki, nə vaxtsa görüşəcəyik. Rəy yazacaqsız, aponent olacaqsız. Heç vaxt! Baxarıq. Baxarıq. Baxarıq.
başını necə qutaracağını heç ağlıma da gətirə bilməzdim. Bir ay keçdi və o... Ola! Ha? Ola! Buyurun, sizsiz. Eğer yine imtihan eləmək istəyirsinizsə, elə qapıdan qaydın. Yox canım, ne imtihan? Bize göre qulluq. Oo, çok lütfkar olmuşsunuz elçin müəllim. Heç keçən dəfə belə deyil. Ne niyək, öyrənmək heç vaxt gecdir. Ha? Kimdən öyrənirsiniz? Sizin elmi rəhbərinizdən, İnstitutumuzun təzə direktorundan Vasif müəllim. Mən həmişə demişəm ki, Vasif müəllim əsl centlemendir. Əlbəttə. Sizin kimi qadınların, xanımların ümumi yaxşıdır. Tikanlı danışmayın. Xeyir tapas. Siz de değişmişsiniz. Əvvəlki günlər deyilsiniz. Elədir. Keçən dəfə mən sizdən asılıydım. Bu dəfə isə siz məndən asılsınız. Başa düşmürüm. Nə qədər ki Vasif burada direktordur, mən dediyim olacaq. Olmayacaq Gülnar xanım. Baxarıq. Elə bunu deməyə gəlmişsiniz. Mən elə bildim siz üzr istəyirsiniz. Mən? Bəli. Üzr istəmək? Nə üçün? Layiq olmadığını bir adı almağa cəhd elədiyiniz üçün. Doğrudur, siz gözəlsiniz, qəşəngsiniz, yaraşıqlısınız, amma gözəlliyə görə elmi dərəcə vermirlər. Elmi iş yazmaq lazımdır. Mən o elmi dərəcəni alacağım. Ola bilər amma o vaxt mən sizi qalib hesab eləməyəcəm. Çünki layiq olmadıqları mərtəbiyə çatan adamlara qiptə eləməmişəm. Siz Vasif müəllimi nəzərdə tutursunuz. Səhviniz var. Onunla hesablaşırlar, hətta siz də onun alimliyini şübhə altına ala bilməzsiniz. Əlbəttə. Elə məsələlər var ki, mən səbbərəsizliklə, prinsipiyalsızlıqla heç cür uyğunlaşmır. Tərs adamsız. Hamı inqibatır cücəsi kimi bir-birinin oxşasıydı, həyat mənası olardı, maraqsı olardı. Biz söz güləşdiririk. Amma nəzakət deyilən bir anlayış var ki, o sizin lüğətinizdə yoxdur. Siz heç mənə əyləşməyi də təklif eləmirsiniz. Ha, mən üzr istəyirəm, bağışlayın. Üzr, çox üzr istəyirəm. Başım elə qaçışırdı ki, fikrim də dağınırdı. Əyləşin, xahiş edirəm. Mənim də başa salın görüm. Axı, siz məndən nə istəyirsiniz, nə? Nə istəyirəm? Bəli. Rək, dissertasiya işimə rək. Axı, mən o sefer sizə də dedim. Vasif müəllim mənə hədə qorxu gələndə ona da dedim. Mən rəhbərimə çatdırmışam ki, sizin rəyiniz olmasa, müdafiə eləməyəcəyim. Bəli. Hərçənd ki, əla rəylərim var, oponentlərim də məhşur adamlardır. Mən başa düşə bilmirəm, Gülnar xanım. Bu şıltaqlıqdır ya inatkarlıqdır? Heç mən özüm də başa düşmürəm. Amma siz rəy verəcəksiniz. Nə üçün? Verməyəcəm. Axı, nə üçün? Ona görə ki, elmi işi siz özünüz yazmalıydınız. Mərhəm özü yazır. Elə adamlar tanıyıram ki, tamamilə savadsızdırlar. Amma elmi dərəcələri var. Siz heç elələrinə kömək eləməmsiniz. Heç vaxt. İndi deyəcəksiniz, elələrini heç tanımırsınız. Onlar heç sizə rast gəlməyib. Niyə? Elələrini tanıyıram, ancaq elələri mənim üçün yoxdur, mən onları görmürəm. Nahaq.
görmek lazımdır. El eləmək lazımdır ki onlar rahatlıq nə olduğunu bilməsinlər. Laha qoymaq lazımdır onları. Elmi dərəcələrinə görə yox, savadsızlıqlarına görə. Amma özünüz inciyirsiniz. İncimirəm. Namizədlik dissertasiyasını adi bir şey hesab edirəm. Mənə elə gəlir ki, babat ali təhsil almış hər bir adam elmlər namizədi ola bilər. Madem ki imkan var, ben niçin olmuyorum? Elbette, belki siz haklısınız, savat o kadar da kifayet değil ama elmi işin yükünü, ağırlığını gerek çiğnilerimde hissediyesen, Siz hiç, elmi iş yazanında yuksuz geceler geçirmişsiniz. Bir meşru bir neticene alanda bu rakamlara bakılıp sevincinizden atlı düşmüşsünüz. Ben gic değilim. Öyle ben de gic değilim ancak bir elmiş yazanda bir meseleni halledip tutanımda sevincimden az kalmışım ağlayayım hatta kabağıma çıkan bütün adamları öpüp bıçaklamak istemişim. Demeli siz isteyirsiniz ki hamı sizin kim olsun. Yok. Allah elemesin ben onu demeyi istemiyorum. Ben onu demeyi istiyorum ki herkesen öz işini, öz peşesini sevmelidir. Riyazatçı, riyazatçı, edebiyatçı, edebiyatçı, ne bileyim tiyatro tenkisi, tiyatro vesaire beyler. Ama siz, sevmişsiniz. Bu cür qəti hüküm vermeye ihtiyarınız yok. Bak ben bilmirəm siz niye məndən çekinirsiniz? Ha, bak siz indiden benden, siz darıxmayın, ben size mani olmayacağım ama siz indiden benden rey almağa çalışırsınız ki potansiyel düşmanı ləğv edirsiniz. Səhv edirsiniz, elçim var. Siz istəsəniz de, mənə mani olabilməzsiniz. Yok ben, yok. Siz beni əsəbləşdirmək istəyirsiniz ama yok. Fərz mən söz vermişim, əsəbləşməyəcəyim. Bak şimdi siz de Basit müəllim de benden rey almak istəyirsiniz ama sonra öz işinize göre peşman olacaksınız. Bayağı ben Basit'in yanına gitmiştim bir iş için. Katibi içeri bırakmadı, deyir ki Vasif müəllim bəlkə məşğuldur ama elə hey yanına girip çıxırdılar, kapı açılırdı, örtülürdü, örtülürdü, açılırdı. Məni kabul edemedi. Ne olur? Kabul edemezsin. Eyb yoktu. Yok, ne danışırsın? Böyle şey olabilmez. Axı siz dost olubsuz. Bir yerde okuyupsuz. Okumuşuz, dost olmuşuz, okumuşuz, dost olmuşuz. Ben ona diyerem, sizi kabul eder. Ahı ne için siz ondan bana göre karşı edemezsiniz? Ne için? Kim siz? Kimsen sen? Ha? Kimsen? Adi bir aspirant. İşe bak, adi bir aspirant, institut direktörüne, şöbe müdürüne özünü nece aparmak hakkında gösteriş verir. Ama o bir aspirant. O bir aspirant, neyinki aspirant, şöbe müdürü de direktörün yanına girebilmiş. Halbuki o direktörün yanına lakırtı vurmaya getirirdi. O yazık bir aspirant için çarpayı, yatakhanada çarpayı talep edirdi. Direktöre, institut direktörüne, şöbe müdürüne özünü nece aparmak hakkında gösteriş veren bir aspirant, yatakhanada yeri olmayan bedbaht aspirant. Garibe tezat ha, Güller Hanım, ha? Ama siz diyorsunuz ki ben rey veririm özde. Baştan geçen rey. Ha, neyse. Sizden bir xahişim var. Buyurun.
sizin yanınıza gelmeye icazet verirsiniz. Başa düşmedim. Bəzi məsləhətlər almağa. Vasif müəllim təzə iş tapşırıb. Sizin işlərə daha uyğundur. Qorxmayın, bugünkü kimi vaxtınızı belə çox almayacaq. Ne de yoksa Vasif müəllimin daha sizinlə məşğul olmağa vaxtı yoktur. Qoy əmr eləsin, bütün institut sizin için direkt doktorluq disertasiyası hazırlasın. Gəlin dalaşmayaq. Sizin əsərləriniz həddindən artıq torlanmışdır. Özünüzü həkimə göstərin. Qayğınıza görə minnətdarım, ancaq siz bu cür bəlkə də ərinizlə, qardaşınızla və yaxud Vasif müəllimlə danışa bilərdiniz. Mənimlə bu cür danışmayın, qadınlığınıza baxmayaraq sizi otaqdan qovaram. Sizin hirslənməyiniz mənə ləzzət verir. Vay. Ona görə ki, mən adi aspirant sizi şöbə müdürünü hövsələdən çıxardıram. Aspirant olanda nə olar? Çox olsa siz məndən cəmsi 3-4 yaş böyük olarsınız. Özünüzü qaldırıb dağ başına qoymayın. Mənim Gülnar xanım, mənimlə bu cür danışmayın. Mənim əsərlərim dəmirdən döyür. Özü mən cinli də deyiləm. Bayaq da təkrarladım, qadınlığınıza baxmayaraq sizi təqdir edirəm. Bəs təqdir necə olur? İki dəfə bura gəlmişəm. İkisində də qovmuşsunuz. Ağzınıza gələni danışırsınız. Mənim düzürəm. Siz məndən nə istəyirsiniz? Hələlik. Hissedirdim ki bunu dəstən edir. O qədər gözəl idi ki az qalırdım ayaqlarına düşüm, yalvarım deyim ki bu qədər əziyyət vermə mənə. Özümü saxlayırdım. Bütün dünyaya qısqanırdım. Ona görə də səbləşirdim. Gözlərim yolda, qulağım səsdə idi. Gözləyirdim onu. Axşamın seyir. Bəyəm axşam olur? İş vaxtının axırıdır. Axşam olmasa da az qalır. Buyurun. Gəlin. Deyin görək, rəhbəriniz sizə hansı problemlərin həllini tapşırıb? Mən belə... Gələn dəfə gətirirəm. Düzü o bu arada heç fikirləşməmişəm. Sənədlərimi qaydaya salıram. İşim yamacaqdır. Yaxşı, bəs onda... Yenə rəy istəyəcəksiniz? Yox. Elə belə. Sizi görməyə gəlmişəm. Məni görməyə? Olmaz. Düzü sizi cinləndirməkdən xoşum gəlir. Mən xahiş edirəm, mən cinli deyirəm. Siz bunu mən yazılı şəkildə sizə verim ki, mən cinli deyiləm. Amma belə danışmayın mənim. Biz bir-birimizə yad adamlarıq. Bəlkə də.
Ama sizinle danışmak, Vasif müəllimlə danışmaktan daha maraqlıdır. O mənə başüstədən başqa heç nə demir. Vəssalam. Başa düşürəm, inanmırsız. O mənə lazımdır, həm də istəyir ki, bizimlə qohum olsun. Yaşımın mənə niyə deyirsiniz, mən başa düşmürəm? Mənə şübhəli baxmağınızı istəmirəm. Bunun sizə bir isti soyuğu var. Xahiş eləyirəm, inanın mənə. Vasif müəllimlə aramızda heç nə yoxdur. Olmuyor. Ola da bilməz. Yaxşı, bunu mənə niyə deyirsiniz mən? İndiyə qədər kimə müraciət eləmişəmsə, bir sözümü iki eləyən olmuyor. Amma siz adicə rəy belə yazmadınız. Amma fikirləşəndə ki, həmin adamlar nəyə görə mənim bütün xahişlərimi sözsüz yerinə yetiriblər. Onların hamısından zəhləm gedir. İndiyə kimi heç kəs mənə deməyib ki, Gülnar, bəlkə də sən ağıllısan, bəlkə də qəşəksən, amma tənbəlsən. Heç kəs mənə deməyib ki, hazır şey yələnib alim olmaq istəyirsən. İlk dəfə siz dediniz bunu. Ona görə də sizə minnətdarım. Mən elə deməmişim. Sözümüzü geri götürsəz, sizdən də zəhləm gedir. Yox, doğrudan da siz ya şah tənbəlisiz, ya da riyaziyyata sevmirsiniz. Tənbələm. Ərkəyə böyüdüblər mənə. Yaxşı, bəs onda niyə... Niyə görə aspiranturaya daxil olurdunuz? Bilmirəm. Sənədlərimi verdim və bədbəxtlikdən qəbul oldum. İndi artıq gecdir. Qəribə qızsın. Gedirsən, bilirsən ki, yol düz deyil, amma elə hey gedirsən, bir dayanın, ətrafınıza baxın, geriyə baxın. Geriyə yol görmürəm. Əgər vaxtında sizə rast gəlsəydim və siz məni bu yoldan saxlasaydınız, bəlkə də hər şey başqa cür olardı. Siz repetitorluq eləyirsiniz. Yox, buna mənim nə vaxtım var, nə də imkanım. Ailəniz böyükdür? Yox, böyükdür. Bir anamdır, qardaşım, bir də mən. Anam da elə qardaşımla qalır. Ümumiyyətlə, belə, nəsə, əlavə dərsiməyi vaxt itirmiş hesab olaram. Özdə ki, bu əlavə dərsi tənbəl uşaqlara tuturlar. Mən də onlarla axır vaxtlar əsərlərim elə körlanıb ki. Mən universitetə daxil olanda atama dedim ki, oxuya bilmirəm, hövsələm çatmır. Atam müəllim tutdu. Cavan oğlan idi. Differensialdan başladı, Leyli Məcnunda qutardı. Düzdür, əvvəlcə repetitorluq qulunu almadısa da, amma sonra məlum oldu ki, mənimlə niyə evlənilmiş. Ev istəyirdi, kooperativ özdə. Maşın tələb eləyirdi. Eh, ayrıldıq. Qətiyyən heyfsiləmirəm. O repetitorun yerinə siz olsaydınız. Mən? Ha? Mən nə üçün? Vaxtında mənə kömək eləyərdiniz. Onu bilmək olmaz. Deyəsən, sizə baş ağrısı verirəm. Yox, niyə? Heç özüm də bilmirəm ki, bunları nə üçün deyirəm, niyə deyirəm. Nəysə. Vasif müəllimlə barışdınız? Yox, Vasif dəvə kimi kirlidir, hətta bizim şöbənin problemini həll eləmək istədiyi problemi ümumi tematikadan çıxartmaq istəyirdi. Mənə də yanına çağırdı, deyir ki, mən özümə iş tapım. Mən gedərdim, amma əlimdə doktorluq işim var, ona görə də əgər gedəsi olsam, gələk hər şeyi təzədən başlayam. Görünür bütün taqsırlar məndədir. Yox. Razı olsa sizi barışdırlar. Biz küsürü deyirik, mənim küsürlü olmaqdan ümumiyyətlə zəhləm gedir. Küsürlü olsaydınız, lah yaxşı olardı.
Uman yerden küsəllər. Belə bir vəziyyətdə aranı düzəltmək daha vacibdir. Doktorluq işini bitirərdiniz, müdafiə eləyərdiniz, sonradan hələ bəlkə təzədən dostlaşardınız da. Bunun üçün də mən bütün bunlara görə də rəy yazmalıydım, hə? Yox, ey inatkar adam. Təkcə üzr istəmək kifayətdir. Kimdən sizdən? Vasif müəllimdən. Nəyə görə? Deyərsiniz ki, bir də belə haqsızlıq, saymazlıq olmayacaq. Gülnar xanım, əgər mən günahkar olsaydım, min dəfə, milyon dəfə üzr istəməyə hazırdım. Ancaq siz Vasif müəlliminizə deyin ki, Elçin heç vaxt vicdanının əksinə gedə bilməz. Onun da qələm, kağızını heç kəs əlindən olan deyil. Özünüz bilin, mən istəyirdim ki, hər şey yaxşılıqla həll olunsun. Amma o başa düşmək istəmir. Deyir, Elçin sənə yox, mənə sataşır, yekəxanalıq eləyir, saymazlıq eləyir. Onun başına elə bir oyun açacağım ki, özü də afərin deyəcək. Əşil, hər şey cəhənnəmə. Bu yazıq, aspiranta bir yer tapa bilmədiyi axırda getdim akademiyadan. Xahiş elədim, onlar kömək elədilər. Hər halda yola getməyə çalışın. Mənim özümdən asılı deyil. Mən gedirəm. Müdafiəmə gələcəksiniz. Gəlməyəcəyim. Özünüz bilir. Amma mən istəyirdim ki, müdafiədən sonra gələsiz. Özdə lap axırda bilirsiniz, səs vermədən sonra. Əsi başa düşürəm Gülnar xanım. Siz də müdafiədən sonra qalib görkəmində Vasif müəllimdən yanbayan dayanıb deyəcəkdiniz. Ey dünyanı düzəltmək istəyən adam, nə oldu? Mən müdafiə elədim, bugün sabah doktorda olacağım, professorda. Hələ Vasif müəllimlə bir yerdə işləyəcəyi də səni inüstdən çıxarımdan sonra. Dalınca da güləcəyik. Elçin müəllim, siz heç nə başa düşmürsünüz. Mən istəyirdim ki, müdafiədən sonra ancaq sizə yaxınlaşıb sizinlə söhbət eləyim. Bilirsiniz, əgər mənə səs versələr, zəhləm gedəcək hamıdan. Səs verməsələr, sizə deyəcəyəm. Görürsünüz, əksəriyyət sizin kimi düşünür. Kömək edin, səhvimi düzəldim. Narahat olmayın. Sizə səs də verəcəklər. Sizin də elə zəhləniz təkcə məndən gedəcək. Bədbin adamsız. Üzr istəyirəm. Gedirsiniz? Artıq gecdir. Yəqin ki, dil usta, heç kim yoxdur. Bizi bir yerdə görsələr, yaxşı olur. Niyə? Bəyəm, Vasif müəllimin qısqancığı da var. Bilmirəm. Hələlik hiss eləməmişəm. Üzr istəyirəm. Nə? İcazə verin. Sizi ötürüm. Əziyyət olar. Yox, inustan çıxana qədər əgər əlbəttə etiraz edəmirsiniz. Yaxşı, gedək. Maşınım qapıdadır, sizi evinizə kimi apara bilərəm. Ancaq qorxmursunuzsa. Bilirsiniz, mən maşını çox dəlisi obsürürəm, lap cəhənnəm sürücülər. Yəqin sürücülük vəsiqəsini alanda yerinizə başqa adam imtihan verir, Tapmadınız. Mən imtihansız vəsiqə almışam. Gedək. Gedək. Unut məni səhərlər, gündüzlər unut dedi. Ulduzlu gecələrdə unut məni əbədi. Axşamlar yada salma, xatirələrə dalma. Yaxşı, yaxşı unutdum amma düşürsən yadıma, yağanda yağışla, bağışla gözəl ya, bağışla, bağışla. Unut məni payızda, baharda unut dedi, könlündən uzaq elə dərdi, gəmi, kədəri.
Keçen günler anma, həsrət oduna yanma. Yaxşı, yaxşı unutdum. Düşürsən yadıma, yağan da yağışma. Bağışla gözəm, bağışla, bağışla. Sözümü demişim, ben getmeyeceğim. Uşak kimisiz? Özler köyün uşak kimi? Düzünü deyim. Benden hoşunuz gelir. Mən hiss edirəm ki, mənə qarşı laqeyd deyilsiniz. Amma özünüzü o yerə qoymursunuz. Səbəbini isə başa düşmürəm. Bəlkə qorxursunuz. Bəs siz? Doğrusunu deyim ki, mən qorxuram. Neden? Sizin laqeydliyinizden, soyuqluğunuzdan. Komşumuzda bir kişi yaşayır. Çok qəşəngdir, uca boylu, iri qara gözleri var. Yaşanlığı çatıp ama hem evlenmir. El indi de derdinden divanı olanlar var. Vecini almır. Bilirsiniz, cavanlığında nişanlısı var imiş. Qazaya düşüb helak olub. O vaxtdan da yazığın ürəyi soyuyub. Lap buza dönüb. Siz de yakın o kişiye vurulmuşsa? Yok, ben yok. Ama vurulanlar var. Ne deyirsiniz? Gedək? Yox, mən getməyəcəm. Mən elimi şurağın üzü döyürəm. Apanetliyə də razılıq verməmişəm. Mən ne üçün getməliyəm? Onda mən də getmirəm. Siz nə danışırsınız? Siz getməlisiniz axı. Ne üçün? Axı siz bu müdafiə edirsiniz. Eləmərəm. Necə? Məni bağışlayın, mən belə şey görməmişəm. Elə iş olur. Eğer elmi derece almağa layık değilimse, mesele camahtın karşısına çıkıp özümü biyabır eləməliyim. Bunu təkcə siz yok. Hamı bilir. Yok, siz getməlisiniz. Yok. Yok.
Alo. Elmi katipdi. Merdan müəllim mənəm günlardır. Xeyr, gələ bilməyəcəyəm. Özümü pis hiss eləyirəm. Necə? Evdən də axtarırlar. Bəyəm adam təkcə ilə evdə xəstələnir. Hardan zəng eləməyimin mətləbə dəxili yoxdur. Xudafiz. Siz... Siz... Siz Merdan müəllimlə necə danışırsınız? Altağım biri. Zəhləm gedir ondan. Saat hamıdan zəhləm gedir. Günlər. Hətta... Özümdən də. Ağlamayın. Xahiş edirəm. Buyurun için. İstemem. Narahat ol. Garibe kızsın. Özün... Yetmirsen özünde... Ağlayırsın. Kesin. Korkuttum sizi. Yok. Korkulu bir şey yoktur ama... Biri yanımda ağlayanda... Ben de köre bilmem. Benim beləliyimə baxın. Yaman ağlağan ol. Hiç özümdə bilmirəm. Birdən birə gözlərimdən yaş axır. Bəzən kinoda, teatrda ağlayıram. Hiç özümdən də asılı olmur. Bəzən nə istədiyimi özüm də bilmirəm. Sən yaxşı qızsan Gülnar. Yaxşı qızsan. Gitmeyin. Ben sonra. Sonra sizi görüp aparanlar müdafiye, gitmeyin. Sonra... Gitmeyip ne eyleyeceğim ki? İcazı ver. Gelin. Ben icazı vermeliyim. Yoksa gidebilmem. Her defa senin yanına gidende ele bil neyse burada bul. Üst başıma bakarım, sumkamı yokluyorum. Görürüm hiç ne yadımdan çıkmıyor. Ama her defa da böyle olur. Onda getme. Bəs sonra? Sonra... Sonra bir yerdə çıxaraq. Əvvəl axır getməliyəm. Mən sizi evinizə qədər ötürürəm. Bəs sonra, sonra? Sonra sabah yenə görüşərik. Bəlkə sabah? Yox, hər gün, hər vaxt. Bu balacı otaq olar bizim görüş yerimiz. Özüm avarıyam. Sənin də vaxtın. Ah, sen işini bitirmelisin. Ben onsuz da... Geceler... Yatmıram, işleyirəm. İstəyirəm ki... Elim işimdə... Artık şey olmasın.
Ben de artık olmaktan korkuyorum. Hayatta bundan dehşetli şey tesevvür edemem. Yok Cunlar. Sen artık olabilmezsin. Sen güzelsin, yakışısın. Denirler tariften hamının hoşu gelir. Kadınlarsa tariften ötürü lap ölürler. Ama benim tariften zehlem gelir. Çünkü hemşe beni tarifleyirler. Hatta lap hiç hareket etsem de. Bakın ne için, neye göre? Özümden asılı değil. Yakin ki azizlenmek beni cana doydurup. Bazen ne istediğimi özüm dedim. Telebe vakti gidip yatakhanada kalmak fikrine düşmüştüm. Serbest olmak için. Ne isteyirem verirler. Ne deyirem derhal yerine getirirler. Ah ben de insanım. Ben de öz aklıma göre hareket etmeliyim. Ev kurmalı, pul kazanmalıyım. Kimi ise sevmeli, sevilmeliyim. Kimeyim sana sevmeyi kadar. Yok elbette yok. Ama beni eşke ilan edenleri atamın maşını, maaşı, evimiz, bağımız meraklandırır. Atamın klinikasında işleyen bir aspirant bize tez tez gelirdi. Beni evlenmek teklif edenden sonra derhal garibi bir sohbet başladı. Dedi ki insan beyninde morfiye benzer madde mele gelir. Ve hemen maddeye endorfin deyilir. Endorfinin emre gelmesi insanın şeraitinden birbaşa asılıdır. Eğer birinin maşını yoktursa, maaşı onu güçle dolandırırsa, evi başına çursa endorfin haradan emre gelecek? Danıştı, ahırda da dedi ki benim Volga'mın rengi onun hoşuna gelmir. Toyacan onu başka rengi Volga ile dayışmak lazımdır. Teze adaklının ağıllı söhbətinde elə qulaq asırdı. Onu elə dinleyirdi atan. Elə bil elmi şurada dərin məruzə dinleyir. Dəhşət məni götürdü. Toyacan atam sünc rəhli vol qaldı. Dedim ki atam mənim böyüyümdür, nə istəsə olacaq. Amma onun aspirantının endorfin başını tamam xarab eləmişdi. Bir balaca təmirə ehtiyacı var. Yaxşı olardı ki beynini operasiya elətdirir. Aspirant o gedən gəlir. Yaxşı məsləhət verirsin. Atam yaman hırslanmışdı. Onu hırslanmək olmaz. Anamınsa fikri belədir ki mən heç kəslə yola gedə bilmərəm. Nə eləyim? Özümlə bacara bilmirəm də. Bəs bayaqdan deyirdin ki sənə həmişə tərif deyirlər, deməli danladıkları vaxt olub. İşdəndə ki sən müdafiə etməmişsən, burada olmuşsan, lap tufan qopacaq. Mən o tufanı görmək üçün getməliyəm. İcazə verirsən. Geç. Ama sabah gözleyeceğim.
Bugün benim ömrümde en hoşbaxt günlerden biriydi. Biz birbirimizi sevirdik. Onu maşına kadar ötürdüm. Ellerini dudaklarıma yakınlaştırdım. Bilmiyorum, benim bu hareketimi gören oldu mu? Çünkü etrafıma bakası halde değildim. Elə bil bütün dünyanı mənə vermişler. Ama ertesi gün o gelmedi. Üçüncü gün deli kimi olmuştum. Dördüncü gün telefonda eşidəndə ki o köçüb gedib, başa düştüm. İtirirəm onu. İtirirəm. Bir neçə ay keçdi. Dissertasiyamı elmi şuraya təqdim etmək üçün sənədlərimi hazırlamalıydım. Vasif uzun çəkçördən sonra elə bir xasiyyətnamə verdi ki, ona heç xasiyyətnamə demək olmazdı. Filan baxdan işləyir, şöbə müdürüdür, nə bilim. Vəssalam. Seminarda, müzakirədə isə onun adamları düşdülər üstümə. Xülasə, dedilər ki, iş hələ tam hazır deyil. İşdən getmək istədiyim barədə ərzə verdim. Ben seni çok gözledim Gülnar. Tufan bizim gözlediğimizden de dehşetli oldu. Daha gözleme. Gelmeyeceğim. Sen Vasif'in yanından gelirsin. Söz verdi ki sana mani olmayacak. Xasiyyətnamən de değişecek. Artık düz ben gidelim. Hara? Şehrimiz büyüdür yazıyız. Şöyle ki hele ihtiyaç var. Karasılık da büyüresinde işleyeceğim. Bəs doktorluk disertasiyası? O kadar da vacib deyir. Doktorlukla elmi derece arasında funksiyonel asıllık yok. Bağışla mənim için. Yalancı mani oldum sana. Belki hiç gitmezsen her şey yaxşı olur. Yok.
Gör işte. Ben nişanlanmışım. Vasif'in kardeşine. Yardıma geliyor. Endorfin. Südrahlı maşını eski. Bak o bak. Sana aspirantın Vasif'in kardeşi olduğunu demirdi. Aspirant. Ölkir bundan evvel aspirant idi. Şimdi elimler namzedir. Atamın sağ eli. Her operasyaya da filan kadar olur. Sen çok değişmişsin Gülnur. Yok. Değişmemişim. Ben bu cür terbiye olmuşum. Ömrümde bir defa erkeğimlik eleyip ayağımı kenara koydum, sana rast geldim. Hele de indiyene kimi başıma mıncır oyun getirdiler. Çık. Ne kadar tez de o sehirli daireden çık bunlar. Artık geç değil için. Geçen defeki sohbetimizden sonra atamla danıştım. Yazık az kala infak vurmuştu. Hala da bir söz diyende yüreğini tutur. Benim birce atam var. Başa düşürsen bitirmek istemiyorum onu. İstemiyorum onlar seni pisliği eylesinler. Sen onların hamısından yakışsın. Dinle bakayım. Sen bana lazımsın, bunlar lazımsın. Bes niye ben aktarmadım? Aktarsaydın tapardım. Yok aktardım, ben geldim sonra da şeyden Vasif'ten senin telefonunu soruştum. Dedi ki o seni daha görmek istemiyor. Sonra rafiklerimden birine rast geldim. Onlar bana dedi ben zeng edin, dediler ki sen köçüp geçmişsin, ben de inandım. Düz deyibler. Anamıymış danışan. Atam bile mesleğet gördü ki bir müddet havamı değişim. Genç etrafında konumlarımız yaşıyor. Onlara konak gitmiştim. Kaydanda da bana dediler ki eğer bir de bile hareket etsem pis olacak. Elveda. Belki bir de görüşmedik. Günler akı sen niçin bile bile özünü bedbaht edirsin? Yok Elçin. Sen meşhur alim olacaksın. Sen günlarsız yaşayabilirsen amma riyaziyatsız yok. Ben artık nişanlanmışım. Xoşbəxtlik. Biz heç vaxt bir-birimizlə xoşbəxt ola bilmərik. Çünki başqa-başqa adamlarıq. Mən heç vaxt unutmayacağım səni. Xatırlayacağım
Hamşa. Gülnar. İsterdim ki bu hayat yolunda birge adımlayaq. Elmi aktarışlarımı devam ettireceğim. Doktorda olacağım, profesörde. Ama teessüf ki bütün bunlar sensiz olacak. Sensiz olacak. Bir öten sevgini unutabilsen, gönlümü sevgin ile odabilsen, bir akşam yanına kayıdabilsen, bağışla, bağışla beni, bağışla. Bir akşam yanına kayda bir sığar, bağışla, bağışla beni, bağışla. Bağışla kapını, kırın önüne. Bağışla sevirem, gönlüme. Özümde bilmiyorum.